Salam değerli dostlar, her vaxtınız xeyirli olsun. Bugün gözəl bir ev çıxıb satışa, həqiqətən də gözəlliyinə söz ola bilməz, keyfiyyətinə də o. Həmçinin ev Zabrat Məhəmməd yolunda yerləşir. Yolla məsafəsi 100-110 metr arasıdır. 3 sotda 145 kvadrat evdir. Həyətində gördüyünüz kimi biz etiqası, bulağı, 4 maşın sərbəst şəkildə daxil ola bilir evə, həyətə daha doğrusu. Aşağı mərtəbəsidir, aşağı mərtəbəsinin bütün otaqların altı istehsal olunubdur. Kim istəsə gələcəkdə ev də eləyə bilər aşağısını. Eşiyarda ledini, pis etiqası, mətbəx kimi yaratmaq olar. Yay üçün səhətimlə bağlı biraz problem var deyənə çox da rahat danışa bilmirəm, özür hesab edin. Baxalım evin içərisinə. Bura mətbəx. Bura qonaq otağı. Bura bir yataq otağıdır. Digər yataq otağı. Ev 4 otaqdan ibarətdir. Burada bir otaq var. Qiymət 110 min manatdır. Real alıcılara çox gözəl bir endirim olunacaq. Təbii ki, reallıq olandan sonra. Video qısa da olsa məlumat verildi. Qalan nə qaranlıq olarsa nömrə qoymuşam, əlaqə saxlaya bilərsiniz.